Könlüm keçir Qarabağdan, gah o dağdan, gah bu dağdan, havalansın xanın səsi, mələsin Makronun nənəsi. Bugün Şuşada prezidentləri görüb bir cızma qara eləmişəm. Kaş mən də Şuşaya gedə bilsəydim. Amma gedəmədim, bilirsiniz niyə? Hansı üzlə gedim, nə deyim gedim, biz oranı işğal etmişdik deyə. Makron bizə arxazdayam deyəndə, Sarkisyan arvad paltarı geyəndə, dəmir yumruq başımıza dəyəndə, bilməz idim önümüzdə yaşma var, Qarabağdan ayrılıq var, qaçma var. Bugün həqiqətən də mən Şuşada Azərbaycan, Pakistan, belə Türkiyə, ondan sonra digər dövlətlərin, prezidentlərin görəndə gör kimlə qarşı-qarşıya gəlmək istəyirmişəm İlham Əliyevlə. Nağayrım o vaxt xam idim. Kaş indiki ağlım o vaxt olardı. Bu ağlı da bilirsiniz də, mənə dərs verən verib. Şuşanın dağlar, yox, bəsdir, sağ olun. Hələlik. Özümdən asılı deyil.